Salam, hər vaxtınız xeyir olsun, əziz üçüncülər, hörmətli valideynlər. 3-cü sinif riyaziyyat təhsilindən izahlarımız davam edir. Mövzumuz ümumiləşdirici tapşırıqlar. Birbaşa tapşırıqlara keçərəm, amma sizdən əvvəlcə istəyim video izahlarımı bəyənməyiniz, kanala abunə olmamışsa kanala abunə olmağınız, mənə dəstək olmağınızdır. Bir də ki, 3-cü siniflər üçün yay hazırlıq qruplarımız olacaq. Qoşulmaq istəyənlər indidən nömrəmi qeyd edib, indi və yaxud da ki, may ayının ortalarında mənə yazıb bu haqda məlumat almaq istəyə bilərlər. Ona görə də nömrəm 051 516 63 93 nömrəsinə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərsiniz. Bildirim ki, yay hazırlıq qruplarında 3-cü sinifdə keçirilən bəzi əsas mövzular yenidən təkrarlanır. Yəni ki, yay hazırlıq qruplarına aid yay hazırlığına, yay tapşırığına aid vəsaitlərdən istifadə edilmiş olacaq. Daha sonra da 4-cü sinif materialları, yəni lisey hazırlığı səviyyəsində, ən yüksək səviyyədə hazırlaşdırılmış olur. Daha ətraflı məlumat üçün sadəcə əlaqə saxlamanız yetərli olacaq. Tapşırıq 1-dən başlayırıq. 1-də yazır ki, ədədləri sözlərlə və açıq şəkildə yazın. Qırmızı rənglə qeyd olunan rəqəmlərin mərtəbə qiymətlərini müəyyən edin. Biz yazılış qaydaları haqqında bu bölmədə danışdıq. Dedik ki, rəqəmlə yazırıq, sözlə yazırıq və açıq şəkildə. Düzdür, ədədləri veriblər. İndi rəqəmlə verilib. Sadəcə biz bunları nə edirik? Həm sözlə, həm də ki, açıq şəkildə yazmış olarıq. Bir də ki, mərtəbə qiyməti nədir? Mərtəbə qiyməti həmin mərtəbədə duran rəqəmin mərtəbə vahidi ilə hasilidir. Hər bir mərtəbənin dəyişilməz mərtəbə vahidi var. Məsələn, biz bilirik bu günə qədər 4 rəqəm haqqında, 4 rəqəmli, yəni 4 mərtəbə haqqında məlumatımız var. 4 rəqəmli ədədləri keçmişik. Ən kiçik, yəni təhliklər sağdan sola. Sonra onluqlar, yüzlüklər, minliklər. Təhliklərin mərtəbə vahidi hər bir mərtəbə vahidi də mərtəbənin adı ilə bağlı. Məsələn, təkliyin mərtəbə vahidi sağdakı birinci sağda olan rəqəm, yəni təhliklər mərtəbəsindədir, mərtəbə vahidi 1-dir. Onluqlarınki 10-dur. Yəni orada duran rəqəm neçə olur olsun, onu 10-a vurmuş olaraq. Daha sonra yüzlükdənki 100-dür. Neçə olur olsun, 100-ə vurub qiymətini tapmış olaraq. Daha sonra minlikdəki 1000-dir, 1000-ə vurmuş olub tapırıq. Və yaxud da ki, həmin rəqəm neçədirsə ondan sonraki, yəni sağındakı rəqəmləri sıfırla əvəzləyirik və yazmış oluruq. Bu da onun qısa yolla yazılışıdır. Nəysə, keçirik tapşırıqlara. İlk öncə 3203 yazılıb. Rəqəmlə olduğu kimi 3203 yazdıqdan sonra bunu sözlə yazanda yazırıq ki 3203 yazıldı. Açıq şəkildə necə yazır? Yazır ki 3000 üstəgəlsin 200 üstəgəlsin 3. Mərtəbə qiyməti deməli hansı mərtəbədə? Aşağıda məsələn deyək ki, qeyd edirik. Burada 3203-ü yazdıqdan sonra altından xətt çəkirik. Xətt çəkəndən sonra bu cür işarə qoyarsınız. Mən bu cür məsləhət görürəm. Yenə də müəlliminiz də sizə məsləhət ola bilər. Bunun mərtəbə qiyməti yazmaq üçün 3-ü 1000-ə vurmuş olaraq. Bu da bərabərdir 3070 olacaq. Daha sonra 2222 rəngini dəyişək. 2222 sözlə yazmış olsaq yazarıq ki 2222 idi. 2222 varsa 20 sözünü yazmadım. 2222 yazmış olduq. Daha sonra açıq şəkildə yazanda yazırıq 2000 üstəgəlinsin 200 üstəgəlinsin 20 üstəgəlinsin 2. Bizdən hansını istəyir? Yüzlük mərtəbəsində duran 2. Buradan yazırıq 2222 yüzlükdəki rəqəmin altından xətt çəkirik və bu cür ox işarəsi ilə göstərir ki, bu 2 vurulsun, yüzlük mərtəbəsində olur 100 bərabərdir 270 olur. Yəni bu rəqəmdən sonra 2-dən sonra 2-dən rəqəmin yerinə 0 yazılsa sanki 200 olmuş olacaq. Əslində mərtəbə qiyməti, yəni bu açıq şəkildə yazılışda göstərilir. Məsələn deyək ki, bu 2-nin qiymətini bura 200 olaraq qeyd etmişik. Daha sonra növbəti baxırıq ki, hansıdır? 4242.
yazırıq 4242. Sözlə yazanda yazırıq ki 4242. Açıq şəkildə olacaq 4000 üstə gəlinsin 200 üstə gəlinsin 40 üstə gəlinsin 2. Və hansı rəqəmi istəyirdi? Hansı mərtəbədə? Minlik mərtəbəsində. Bu da 4242 yazdıqdan sonra 4-ün altdan xətt çəkirsiniz. Ox işarəsi 4 vurulsun 1000 bərabərdir 4000 yazmış olarsınız. Keçirik növbəti ədədə. Bu oldu 3322. Qırmızı ilə yazaq ki 3322. Sözlə yazanda yazırıq ki 3322. Açıq şəkildə 3000 üstə gəlinsin 300 üstə gəlinsin 20 üstə gəlinsin 2. Və hansı rəqəmi soruşur? Yüzlük mərtəbəsində 2. Burada yazır ki 3322. Yüzlükdəki 3-ün altından xətt çəkirik və ox işarəsi ilə yazırıq ki 3 vurulsun 100 bərabərdir 370 olacaq. Digərlərində bu qayda ilə yəqin ki hər biriniz yaza bilərsiniz. Vaxt itirmək istəmirəm. Keçirik digər tapşırığa. Artıq bura qədər qulaq asırsa digərlərini rahat şəkildə yaza bilərsiniz. Buradan da son 3 dənəsini yazacağım. Çünki buna aid artıq mövzuda danışmışıq. Yəni boş xanara müvafiq ədədləri tapın. Açıq şəkildə, yəni elə bir şey ədəd verilib və açıq şəkildə yazılışını tapmalıyıq. Deməli 1-in qiyməti yazılmayıb. 1-in qiyməti 1000-dir. Bura 1000 yazmış olarıq. Üstə gəlir 700, üstə gəlir 1. Daha sonra 9901-dir. 9000 yazılıb. 900 yoxdur. Bura 900 yazmış olarsınız. Burada 1110-dur. 1000 var, 100 var. 10 yoxdur. Onu da bura yazmış olarıq. Növbəti baxırıq ki, boş xanalara uyğun ədədləri yenə də müəyyən edin. Manatla verib, onu manat və qəpik ilə verib, onu nə edirik? Qəpiyə çevirmiş olub. Bir ki 4 manat, 1 manat 100 qəpik, 4 manat 400, o da 45, 445 etmiş olacaq. Başlayın, 445 qəpik. 8 manat 6 qəpik, 8 manat, 1 manat 100-dür, 8 manat 800, o da 6, 806 etmiş olacaq. 268 qəpik, 200. Burada artıq bilirik ki, son 2 rəqəm qəpik üçün hesablanacaq. 68 7 manat üçün qalacaq. 2 bunu 2 yazırıq. Burada 68 yazmış olarıq. 735-də son 2 rəqəm gedəcək qəpik üçün yerdə qaldı 7. 7-ni bura yazırıq. 35-də bura yazılmış oldu. Artıq bunları da özünüz rahat şəkildə yaza bilərsiniz və yaxud da ki, gəlin yazaq burada. Məsələn, son 2 rəqəmi qəpik üçün, son 2 rəqəmi qəpik üçün yazmış olaraq. Bunu da yəni köməklik etmiş olduq. 4-ə baxırıq ki, cəm və fərqi tapın. 3 manat 65 qəpik və 2 manat 85 qəpik. Yəni sondan 2 dənəsini bu şəkildə yazın. Digər ikisini də əvvəldə siz yazmış olarsınız. Həm cəmin, həm də fərqini tapmalıyıq. Yazırıq bura 5 manat 77 qəpik. Birinci toplayırıq. Üstə gəlsin 2 manat 55 qəpik. Uşaqlar, biz öyrəndik ki, ehtiyac yoxdur bunun hamısını qəpiyə çevirməyə. Nə edirik burada? Əgər toplamadırsa qəpik ilə qəpik, manatla manatı toplayarıq. 5 manat üstə gəlir 2 manat eləyəcək 7 manat. 77 ilə 55 toplayırıq 132 qəpik. Hər 100 qəpikdə 1 manat olduğuna görə bu 100 qəpikdən 100 qəpiyi çıxardıb manata çevirib 7 manat üzərinə gəlsək, olacaq 8 manat. Burada 32 qəpik qalır, yazırıq 32 qəpik. Növbəti 8 manat 80 qəpik və 90 doğrudan bunların cəmin dedik. İndi nə edirik? Fərqindir. Deyək də yazırıq bura. 5 manat 77 qəpik çıxılsın 2 manat 55 qəpik. Bərabərdir. Manatdan manatı çıxa bilirik, qəpikdən də qəpik. Yəni azalan həm manat, həm qəpik böyük olduqda
manatdan manatı 5 manatdan 2 manat çıxırıq, qalır 3 manat. 77 qəpikdən də 55 qəpik çıxanda 22 qəpik etmiş olacaq. Növbəti biz bunu deyirik. İndiki D-ni yazırıq. Burada yazırıq 8 manat 80 qəpik. Üstə gəlinsin. Manat yoxdur, 90 qəpik gəlmiş olur. Bərabərdir 8 manat, yəni orada 0-dır manat, elə bir şey yoxdur, yazırıq 8 manat. 80 ilə 90-ı toplayanda 170 qəpik. Hər 100 qəpik 1 manatdır. Bunda 8-in üstə gəlsə olacaq 9 manat. Burada 70 qəpik qalır. Burada yazırıq 70 qəpik. Və bunun fərqini tapanda da yazırıq ki 8 manat 80 qəpik çıxılsın 90 qəpik. Deyirik ki biz qəpikdən, yəni 80 qəpikdən 90 qəpik çıxa bilmirik. Ona görə 8 manatdan 1 manatın qəpiyə çevirsək, burada 7 manat qalacaq. Bu 1 manat 100 qəpik, 80 üzərinə gələndə o da 180 qəpik. Bundan çıxarıq 90 qəpik. Bu da bərabərdir. 7 manat, burada manatı 0 olduğuna görə 7 manat qalmış olacaq, manatı yoxdur. 180-də 90 çıxanda 90 etmiş olur, 90 qəpik. Deməli oldu 7 manat 90 qəpik. Bunu da yazmış olduq. Digərlərində bu qaydanın, yəni ikisini də siz belə deyək ki, buna baxdıqda artıq rahat şəkildə yazarsınız. Çünki dərsdə də bunu izah etmişəm. Çünki bu mövzuya aid izahda da var. 5-də yazı ki, verilən qiymət və miqdarı əsasən satışdan əldə edilən gəliri hesablayın. 5 qutudur, bir qutusu 5 manatdır. O zaman yəni burada artıq bir şey 5-i 5-ə vurarıq. Yəni sondan yenə də 2 dənəsi. Burada da 8 manatdır bir dənəsi. 8 manat 1 metr 8 manat deyil, 8 metrdir başda metr. Burada da 1 metri nə qədərdir? 1 manat 15 qəpikdir. 8 dənə 8 vurmuş olaraq 1 manat 15 qəpik. Bunu mən yazım. Burada bəlkə çətinlik çəkə bilərsiniz. Məsələn 8-i vurmalıyıq. Neçəyə? 1 manat 15 qəpiyə. Burada uşaqlar artıq siz qəpiyə çevirsəz daha uyğun olacaq. Hələ ki bu şəkildə yazmasınız və ya da ki çevirməsəz də olar. Gəlin hər iki yoldan istədiyim. 8-i 1 manata vuraram, eləyəcək 8 manat. 8-i 15 qəpiyə vuraram. Bu da eləyəcək 120 qəpik. Və bunu da çevirəcəm. Olacaq, yəni hər 100 qəpik 1 manatdır. 8 manatın üzərinə verəndə 9 manat. Deməli 20 qəpik etmiş oldu. Və ya nə edirik? İlk öncə çeviririk 1 manat 15 qəpik. Əgər yuxarıda kimi yazmasaq qəpiyə çevirərik. Bu eləyəcək 115 qəpik. Ondan sonra da 8-i vurmuş olaraq 115-ə. Bu da bərabər eləyəcək 920 qəpik. Bunu da manata çevirəndə yenə də 9 manat 20 qəpik yaza bilərik. Yəni yuxarıdakı kimi yazarsınız ya da ki bu şəkildə göstərib yaza bilərsiniz. Amma mən yuxarıda hər iki yolu yazmağı sizə tövsiyə edərdim əgər yazsaz. Digərinə baxırıq. Məsələn 1 kiloqramı 2 manat 60 qəpik. Birinci yolla gedək. Yəni 2-ni vurmuş olaram. 1 kiloqramı 2 manat 60, 2 kiloqram 2-ni vurmuş olaram. 2 manat 60 qəpiyə. Deməli 2-ni 2-yə vuraram 4 manat. 2-ni 60 qəpiyə vuranda 120 qəpik. Bunu da çevirərəm, bərabərdir, buradan yazıram. Hər 100 qəpik 1 manatdır. Bu da gələn 4 manat 5 manat 20 qəpik etmiş olacaq. Və yaxud da ki, yenidən deyirəm, bunu çeviririk. Yəni daha burada yazmayacağım. 2 manat 60 qəpik edəcək 260. 2-ni 260-ı vuraram 2-yə və ya da 2-ni vuraram 260-a. O da 520 etmiş olacaq qəpik. Bunu da çevirəndə yenə də 5 manat 20 qəpik etmiş olacaq. 9 litr. 1 litri 80 qəpiyədir. Nə edirik? 9-u burada artıq rahatdır. 9 vurarsınız. Qəpikdir hamısı 80 qəpiyə. Bu da bərabərdir 720 qəpik etmiş olacaq. Bunu da manata çevirsək 7 manat 20 qəpik olacaq.
Davam edirik 6 nömrəli tapşırıq. Yazır ki, məktəb ləvazimatları mağazasında ambarda alınan bir məktəbli çantası 9 manata satılır. Bu zaman 3 manat 60 qəpik qazanc əldə edilir. Mağaza bir çantanı ambardan neçəyə alır? Deməli 9 manata satılır. Bu gəlirdir. 3 manat 60 qəpik isə qazancdır. Biz bilirik ki, gəlirdən qazancı çıxsaq neçəyə aldığı, yəni onun xərclədiyi, alarkən xərci tapmış olar. Ona görə də 9 manatdan çıxırıq neçəni? 3 manat 60 qəpik. Artıq bunun hesablanmasını yuxarıda yazmışam. Onda yəni bu 9 manatdan 1 manatın verərsizcə 8 manat 100 qəpik. Çünki nəyə görə? Qəpik yoxdur axı 9 manat. Adılanın qəpik yoxsa qəpik lazımdır. Çünki qəpikdən qəpik çıxmalı. Buradan çıxıram 3 manat 60 qəpik. Artıq çox rahatdır. 8 manatdan 3 manatı 100 qəpikdən 60 qəpik çıxıb yazmış olarsınız. 7-yə baxırıq. Mağaza bir çantanın neçəyə alır? Deməli, onda artıq bir dəfə yazaq deyil, 5 manat 40 qəpik eləyir, 5 manat 40 qəpik alıb. 7-yə baxırıq. Yazır ki, bir şokoladlı tortun hazırlama xərci 3 manat, qaymaqlı tortun isə 2 manatdır. Bir həftədə 37 ədəd şokoladlı və 28 ədəd qaymaqlı tort satıldı. Mağaza bir həftədə şokoladlı və qaymaqlı tortun satışından nə qədər qazanc əldə etdi? Baxırıq bura. Deməli, qaymaqlını 8 manata satırlar, şokoladını da 10 manata satırlar. Deməli, hazırlama xərci bir şokoladını 10 manatdan çıxarıb, bir dənəsi üçün tapırıq. Bir dənəsi üçün tapırıq ki, görək bir şokoladlıdan nə qədər qazanc əldə edir. Çünki neçədən satır? 37-dən satsa 37-yə vurmuş olar. Bunun üçün də 10 manatdan çıxırıq neçəni? 3 manat. Eləcək 7 manat. Deməli, birindən 7 manat. Neçədən şokoladlı satıb? 37. 37-ni də vurmuş olarıq 7-yə. 37-yə vuranda 210. 7-ni də 7-yə vuranda 49, 259 etmiş oldu. 259 manat. Bunu yazdıq. Daha sonra 8 manata qaymaqlını satır. Xərci nə qədərdir? 2 manatdır. Deməli 8-dən də çıxırıq 2-ni, bərabərdir 6 manat. Birindən 6 manat qazanc əldə edəcək. 28-dən isə 28-i vururuq 6-ya. 20-ni vuranda 120, 8 də vuranda 48, 168 manat buradan əldə edir. Və bizə deyir ki, bir həftə şokoladlı və qaymaqlı tort satışından nə qədər, yəni cəmindən istəyir. O zaman bunların eyni topu 259-dan 168 toplayırsınız və cavabı yazırsınız ki, nə qədərdir. 8-ə baxırıq. Yazır ki, ev sahibi təmir üçün ustaya 150 manat verdi. Usta bu puldan 38 manat boyaya və 6 manat fırça almaq üçün xərclədi. O 20 manat da köməkçisinə verərsə, bu işdə nə qədər qazanc əldə edər? Deməli 38 manat bilirik ki, bu puldan boyaya verib, 6 manat da fırçaya verib. 20 manat da köməkçisinə verib. Ümumilikdə bunların xərcidir, yəni ki, bu puldan xərclənmişdir. Ona görə bunları toplayırsınız 38 üstə gəlsin 6 üstə gəlsin 20 bərabərdir. Demək 38 üstə 6 gəlir 44. Bu da 20 64 manat. Bu 64 manat nə oldu? Xərc. Yəni sual olaraq nə yazarıq? Yazar ki, ustanın xərci nə qədərdir? 64 manat. Və bu işdən nə qədər qazanc əldə etdi soruşursa, bu suala cavab tapmaq üçün 150-dən çıxarıq 64-ü. Bu da bərabərdir. Əlbəttə ki, 86 manat etmiş olacaq. 86 manat. Deməli, ustanın qazancı 86 manat olacaq. Bu qədər. Növbəti videoda görüşmək ümidi ilə hələlik sağ olun.